Salam, hoş gördük sizi əziz alıncılar. Sizinlə bugün Azərbaycan dili dərsindən Əsir Ağacın hekayəti mətni üzrə işə başlayırıq. Gəlin sizinlə mətn üzrə tapşırıqlara keçək. Mətn üzrə tapşırıqlara keçməzdən əvvəl güman edirəm ki, siz mətni diqqətlə oxumusunuz və onun üzərində aparacağımız iş sizin üçün çətin olmayacaq. Dostlar, gəlin səhv yazılmış sözləri abzaslar üzrə araşdıraq. Dördüncü abzasda xoşbəxtlik və bədbəxtlik sözlərinin səhv yazıldığına rast gəlirik. Beşinci abzasda kəlbəcərli sözü böyük hərflə yazıldığına görə səhv yazılmışdır. Növbəti abzas 8-ci abzasın 3-cü və 4-cü cümlələrində səhv yazılmış sözləri axtarırıq. Burada 3-cü cümlədə dəhşətə gətirdi sözü səhv yazılıb və bir də 4-cü cümlədə isə dili olsaydı sözü səhv yazılmışdı. Yəni orfoqrafik normamız pozulmuşdu. Mətnin son abzasında isə birbaşa sözü və eləcədə xeyir sözü orfoqrafik qaydalara uyğun yazılmamışdı. Dostlar, indi gəlin biz mətn üzrə tapşırıqlarımızın icrasına başlayaq. Bizə təqdim olunan tapşırıqları ardıcıllıqla bərabər yerinə yetirək. Mətndə hansı suala cavab yoxdur? Gəlin mətnə diqqət edək. Məhəmməd dayı çinar ağacını hansı fəsildə əkmişdi? Mətnimizin birinci abzasında Məhəmməd dayının yaz fəslində çinar ağacını əkməyi artıq qeyd olunmuşdu. Ata Çinar nə üçün Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinin üzvlərini Azərbaycanlı əsirlərin yerini demək istəyirdi? Bu sualın cavabını mətndə tapmırıq. Ata Çinar Beynəlxalq Qırmızı Xaç Cəmiyyəti üzvlərindən hansı məlumatı vermək istəyirdi? Bu sualın cavabına isə biz diqqət yetirsək, görərik ki, deyərdi ki, indiyə qədər yüzlərlə Azərbaycanlı əsirin qaraciyəri, böyrəyi, hətta sümükləri də çıxardılaraq satılıb. Və nəhayət, Avanesyanın Ata Çinarı hədələməsinin səbəbi nə idi? Bildiyimiz kimi, Ata Çinar çox şahidlik etmişdi, çox-çox zülümlərin şahidi olmuşdu. Ona görə də Ata Çinar Avanesyanın şər böhtan iftiralarına dözə bilməyib, bir budağını sındıraraq onun kürəyinə salmışdı. Və bundan hiddətlənən Avanesyan onu hədələyirdi. Deməli, dostlar, bizə təqdim olunan bu tapşırığın ikinci bəndində, yəni Ata Çinar nə üçün Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinin üzvlərinə Azərbaycanlı əsirlərin yerini demək istəyirdi cümləsinə mətndə rast gəlmirik. Əziz şagirdlər, dördüncü tapşırığımıza keçid alaq sizinlə bərabər. Əsərin məzmununu Zəngilan Çinar Meşəsi mətninin məzmunu ilə müqayisə edin. Artıq siz Zəngilan Çinar Meşəsi mətninə tanış olmuşsunuz. Mətnimiz publistik üslubda yazılmışdı. Orada sizə bir çox bilgilər çatdırılıbdı, bir çox məlumatlar çatdırılıbdı. İndi sizə təqdim etdiyimiz mətn isə bədii üslubda yazılmışdı. Gördüyünüz kimi, burada Ata Çinarın fəryadı öz əksini tapmışdı. Bənzərlik isə ondan ibarətdir ki, çox təəssüf ki, hal-hazırda Zəngilan Çinar meşəsi də Kəlbəcər rayonu da işğal altındadır və hər iki mətndə üstörtülü şəkildə olsa da bu fəryad hiss olunur. Mətnlərin üslubuna gəldikdə isə Zəngilan Çinar meşəsi publistik üslubda, Əsir Ağacın hekayəti isə bədii üslubda yazılmışdı. 5-6-cı tapşırıqların icrasını sərbəst şəkildə edə bilərsiniz. Burada sizdən araşdırma tələb olunur. Siz arxayın şəkildə araşdırmanızı apararaq öz sinif yoldaşlarınız və fənn müəllimlərinizlə bölüşə bilərsiniz. 5-ci tapşırıq Şəki Xan Sarayını araşdırma və Beynəlxalq Qırmızı Xaç Komitəsinin yaranması fəaliyyəti haqqında araşdırmadan ibarətdir. Dostlar, mətndə mötərizədəki nöqtələrin yerinə hansı sözü yazsanız, məzmun dəyişikliyə uğramaz. Mətnə diqqət edirik və biz mötərizədəki sözlərə baxırıq. Kənd sakinləri bu ağacların əkildiyi yerə çinarlı adını vermişdilər. Biz burada sakinləri sözünü adamları sözü ilə əvəz etsək, onda məzmun baxımından heç bir dəyişiklik baş verməz. Kənd adamları bu ağacların əkildiyi yerə çinarlı adını vermişdilər. Ata Çinar bu dəfə səbrini basa bilmədi və ən iri budaqlarından biri qırılaraq şaqqıltı ilə Avanesyanın başına düşdü. Burada isə səbrini sözünü hövsələsi sözü ilə əvəz edərək qeyd etmək olar. Növbəti tapşırığımıza keçək. Mətndə, yəni səhifə 155-də verilmiş mətndə çərçivəyə alınmış ifadəni necə yazsanız daha düzgün olar. Çərçivəyə alınmış ifadə bundan ibarətdir. Kəlbəcərə səfərə gəlmiş.
Uşaqlar, əgər siz səfərə gəlmiş yox, Kəlbəcərə səyahət edən ifadəsini işlətsəniz, bu cümlə daha düzgün alınar. Erməni Avanesyanın Kəlbəcərə səyahət etmiş Avropalı tədqiqatçı, tarixçi alimə verdiyi bu yalan və iftira dolu məlumatlar Ata Çınarı dəhşətə gətirirdi. Növbəti tapşırığımız isə mətndə kursivlə verilmiş cümlələrdə durğu işarələrinin işlənməsi baxımından düzgünlüyün yoxlanılmasından ibarətdir. Kursivlə verilmiş cümlələrə diqqət edirik, uşaqlar. Yəqin elə buna görə idi ki, ermənilər Kəlbəcərdəki əksər ağacları qırıb daşısalar da, meşələri yandırsalar da ona toxunan olmamışdı. Diqqət etsəz, yəqin sözündən sonra vergül işarəsi istifadə olunmamışdı və bildiyimiz kimi yəqin ara sözdür, modal sözdür və ona görə də cümlənin əvvəlində işləndiyi üçün özündən sonra vergül tələb edir. Eləcə də, biz artıq neçə illərdir dünya ictimaiyyətinə bunu izah etməyə çalışırıq. Burada isə mürəkkəb cümlədir, tabeli mürəkkəb cümlədir və illərdir sözündən sonra vergül işarəsinə ehtiyac var iki tərkib hissədən ibarət olduğuna görə və intonasiya vasitəsilə bağlandığına görə. Növbəti tapşırığımız isə mətndə qırmızı rəngdə verilmiş cümlələrdə qrammatik normanın pozulması faktını göstərin və səhvi düzəldin. Məhəmməd dayının əkdiyi bu iki çınar ağacı da bir-birlərinə çox bağlı idilər. Diqqət etsəz, cümlənin mübtədası çınar ağacı söz birləşməsi ilə ifadə olunmuşdu, cümlənin xəbəri isə bağlı idilər. Deməli, burada mübtədə ilə xəbər arasında uzlaşma əlaqəsi pozulduğuna görə qrammatik norma pozulmuşdu. Dostlar, təqdim olunmuş növbəti tapşırığımızda isə mətndə altından xətt çəkilmiş cümlələrdə tünd şriftlə verilmiş sözlərin qrammatik mənalarını fərqləndirilmək tələb olunur. Tünd şriftlə verilmiş sözlər ancaq sözüdür. İki cümlədə işlənən ancaq sözü qrammatik mənasına görə fərqlənir. Birinci cümləmizdə, bəzən insanlara elə gəlir ki, sevgi hissi ancaq onlara məxsusdur. Burada ancaq sözü ədat kimi işlənmişdir, məhdudlaşdırıcı ədatdır və biz onu yalnız sözü ilə əvəz edə bilərik. Digər cümləmizdə, ancaq ata çınara toxunan olmamışdır. Buradakı ancaq sözü isə bağlayıcıdır, qarşılaşdırma bağlayıcısıdır və biz onu lakin, amma sözləri ilə əvəz edə bilərik. Növbəti tapşırığımız isə, mətndə göy rəngdə verilmiş sözlərin qrammatik mənasını müəyyənləşdirməyi və elə sözlə əvəz etmək lazımdır ki, cümləyə xələl gəlməsin. Burada göy rənglə verilmiş sözlər yəqin, ən və təkcə. Bu sözlər hər birisi köməkçi nitq hissələridir. Yəqin sözü bildiyimiz kimi modal sözdür. Bəlkə sözü ilə əvəz etmək mümkündür. Yaxud da ən sözünü biz burada daha sözü ilə əvəz edə bilərik. Növbəti cümləmizdə isə təkcə sözünü yalnız sözü ilə əvəz edərək işlədə bilərik. Dostlar, mətnlə bağlı tapşırıqlarımız bitdi. Sonra isə bizə belə bir tapşırıq, balaca bir mətn təqdim olunubdur. Mətni oxusanız, orada müəyyən uyğunsuzluqlara rast gəlmək mümkündür. Mətndə hansı uyğunsuzluğa rast gəldiniz? Həmin səhvi düzəldin. Biz burada belə bir cümləyə rast gəlirik. 1994-cü il Kəlbəcər uğrunda döyüşlərdə onun bölüyü bir neçə strateji yüksəkliyi düşməndən azad etmiş və ermənilər geri çəkilmişdi. Bildiyimiz kimi, 93-cü ilin aprel ayında Kəlbəcər işğal olduğuna görə burada verilmiş 94-cü il ifadəsi düzgün deyil və uyğunsuzluq var. Digər bir tapşırıqda isə ilk iki cümləni bir cümlə şəklində yazmaq tapşırılmışdı. Cümləmizə diqqət yetirək, Məmmədov İbrahim İsmayıloğlu 20 dekabr 1958-ci il Naxçıvan şəhərində anadan olmuşdu. İlk cümləmiz, Naxçıvan şəhər 3 saylı orta məktəb bitirmişdi isə bizim digər cümləmizdir. Naxçıvan şəhərində anadan olmuş və 3 saylı orta məktəbi bitirmişdir şəklində birləşdirmək mümkündür. Mürəkkəb adların yazılışında hansı səhvlərə yol verilmişdi? Bu isə bizim növbəti tapşırığımızdır. Burada bizim diqqətimizi çəkən mürəkkəb adlar var. Naxçıvan şəhəri, Milli Ordu, Şəhidlər Xiyabanı, Azərbaycan Milli Qəhrəmanı. Naxçıvan şəhəri mürəkkəb adında şəhər sözü kiçik hərflə yazılmalıdır. Burada isə böyük yazılıb.
Digər bir ifadədə isə şəhidlər xiyabanı sözündə bildiyimiz kimi xiyaban sözü kiçik hərflə yazılmalıdır. Azərbaycanın milli qəhrəmanı hər birisi böyük hərflə yazılmalıdır. Biləcəri qəsəbəsində qəsəbə sözü kiçik hərflə yazılmalıdır. Deməli, gördüyümüz kimi burada mürəkkəb adların yazılışında müəyyən nöqsanlara yol verilmişdir. Dostlar, bununla da biz bizə təqdim olunan bir qisim tapşırıqları sizinlə bərabər icra etdik. Tövsiyə edirəm ki, bu plan əsasında evdə sizdə mətni öz təxəyyülünüzə uyğun davam etdirin və yazdığınız kiçik mətni, yəni davamını dostlarınızla və fənn müəllimlərinizlə bölüşün. Bugünlük bu qədər. Evdə qalın, dərslərdən geri qalmayın. Salam, əziz şagirdlər. Bugünkü mövzumuz istilik tarazlığı temperatur olacaqdır. Siz temperatur haqqında aşağı siniflərdə, yəni 6-cı və 8-ci siniflərdə ilkin biliklər əldə etmişsiniz. Bugün həmin biliklər əsasında daha geniş biliklər əldə edəcəksiniz. Deməli, əziz şagirdlər, iki müxtəlif dərəcədə qızmış cisim təsəvvür edək. Bu cisimləri bir-birinə toxundurduqda onlar arasında istilik mübadiləsi başlayır. Yəni, çox qızmış cisimdən nisbətən az qızmış cismə enerji ötürülür. Bu enerji mübadiləsi cisimlərin hər birinin eyni istilik vəziyyətinə gəlməsinə dək, yəni temperatur dediyimiz fiziki kəmiyyətin hər iki cism üçün eyni olduğu hala dək davam edəcəkdir. Bu hala istilik tarazlığı halı deyilir, yəni enerji mübadiləsinin son halı istilik tarazlığı adlanır. İstilik tarazlığı halında sistemi xarakterizə edən makroskopik kəmiyyətlər uzun müddət dəyişməz qalır. Əvvəlki mövzudan siz makroskopik kəmiyyətlərin hansı kəmiyyətlər olduğunu bilirsiniz. Məsələn, təzyiq, temperatur, həcm makroskopik kəmiyyətlərdir. Temperatur sistemin istilik tarazlıq halını xarakterizə edən fiziki kəmiyyətdir. İstilik tarazlığı və ya termodinamik tarazlıq sistemlərin ən təbii halıdır. Yəni, öz başına buraxılmış və ya xarici mühitlə istilik baxımından təzyiq olunmuş sistem müəyyən bir zamandan sonra istilik tarazlıq halına gəlir. İstilik tarazlıq halında təbii ki, yenə də molekulların xaotik hərəkəti davam edir, molekullar bir-biri ilə toqquşur, bu toqquşma nəticəsində onların sürətləri həm qiymət, həm istiqamətcə dəyişir, impulsları dəyişir, enerjiləri dəyişir. Yəni, belə deyək, istilik tarazlığı halında və ya termodinamik tarazlıqda enerjinin makro mübadiləsi kəsilir, amma mikro mübadiləsi davam edir, yəni bir molekuldan digər molekula enerji mübadiləsi davam edir. Əziz şagirdlər, biz əvvəlki dərsimizdə, yəni molekulyar kinetik nəzəriyyənin əsas tənliyini öyrənərkən qeyd etdik ki, ideal qazın təzyiqini P bərabər üstdə 2 N Y kinetik orta kimi yaza bilərik. Müəyyən olunmuşdur ki, temperaturun sabit qiymətində P bölək N nisbəti də sabitdir. P bölək N bərabərdir konstant. Yəni, P bölək N nisbəti temperaturdan asılıdır. Müəyyən mütənasiblik əmsalı daxil etməklə bu asıllığı belə yaza bilərik. P bölək N bərabərdir K vuraq T. Və buradan P bərabərdir N K T alarıq. Burada P bilirsiniz ki, təzyiqdir. N konsentrasiyadır. K mütənasiblik əmsalı olub, Boltzmann sabit adlanır, T isə mütləq temperaturdur. Mütləq temperatur skalyar kəmiyyətdir, vahidi kelvindir və beynəlxalq sistemdə əsas vahidlərdən biridir. Deməli, Boltzmann sabitinin qiyməti K bərabərdir 1,38 vuraq 10 üstü mənfi 23 col bölək kelvindir. P bərabər NKT və P bərabərdir 3-də 2 N yekinetik düsturlarına diqqət edək. Düsturların hər ikisinin sol tərəfləri eynidir.
Təbii ki, sağ tərəflər də eyni olmalıdır. Sağ tərəfləri bərabərləşdiririk. Üstə 2 n yekinetik orta bərabərdir n kat. Buradan alırıq ki, y kinetik orta bərabərdir 2-də 3 kat. Y kinetik orta molekulun xaotik irəlləmə hərəkətinin orta kinetik enerjisidir. Bu düstura görə molekulun xaotik irəlləmə hərəkətinin orta kinetik enerjisi mütləq temperaturdan düz mütənasib asılıdır. Yəni temperatur molekulların irəlləmə hərəkətinin orta kinetik enerjisinin ölçüsüdür. Biz Y kinetikin əvəzinə M0 V kvadratı bölək 2 yazsaq, yəni molekulun xaotik irəlləmə hərəkətinin orta kinetik enerjisini M0 V kvadratı orta bölək 2 kimi yazdıq. Burada M0 bir molekulun kütləsidir və bərabərdir 2-də 3 kt yazsam. Buradan V kvadratı ortanı tapaq. Bərabərdir 3 kt bölək M0. Və V kvadratı ortanın kvadrat kökü isə bilirsiniz ki, orta kvadratik sürətdir. Bunu işarə edək. Kök altında 3 kt bölək M0. Bərabərdir. Kəsrin sürət və məxrəcini N Avogadroya, yəni Avogadro sabitinə vuraq. Bu zaman sürətdə 3K vuraq N Avogadro vuraq T. Məxrəcdə isə M0 vuraq N Avogadro alınacaqdır. Bərabərdir. K vuraq N Avogadro, yəni Boltzmann sabiti ilə Avogadro sabitinin hasili universal qaz sabitidir və böyük R hərfi ilə işarə olunur. Bir molekulun kütləsini isə Avogadro sabitinə vurduqda, bilirsiniz ki, bu molyar kütlədir. Yəni, bir molekulun kütləsini bir molda olan molekulların sayına vurmaqla biz molyar kütləni alırıq. Deməli, orta kvadratik sürətin kök altda 3 kt bölək m0 və kök altda 3 rt bölək m düsturlarını aldıq. Bu düsturlara görə orta kvadratik sürətin temperaturdan asılılıq qrafiki bu cürdür. Orta kvadratik sürətin digər düsturlarını da qeyd edək. V bərabərdir kök altında 3 pv bölək m bərabərdir. V bölək m 1 bölək rho olduğu üçün, yəni m bölək v sıxlıqdır. V bölək m isə sıxlığın tərs qiymətidir, 1 bölək rho-dur. Ona görə kök altında 3 p bölək rho yaza bilərik. Əziz şagirdlər, indi isə temperaturun ölçülməsi haqqında danışaq. Temperaturu ölçən cihazlar bilirsiniz ki, termometr adlanır. İlk termometr Galilei tərəfindən ixtira olunmuşdur. Amma praktikada istifadə baxımından ilk əlverişli termometr Fahrenheit tərəfindən ixtira olunmuşdur. Sonralar digər termometrlər Kelvin, Selsi şkalalı termometrlər mövcud olmuşdur. Deməli, termometri dərəcələmək üçün iki istinad nöqtəsindən istifadə olunur. Məsələn, Selsi şkalalı termometrə görə suyun qaynama temperaturu 100 dərəcə Selsidir, buzun ərimə temperaturu isə 0 dərəcə Selsidir. 0 dərəcə və 100 dərəcə Selsi arası bərabər hissələrə bölünür, yəni 100 bərabər hissəyə bölünür. Hər hissə isə 1 dərəcə Selsi adlanır. Əziz şagirdlər, siz temperatur şkalaları arasında əlaqə düsturlarını bilməlisiniz. Çünki test tapşırıqlarını, məsələləri yazmaq üçün bu düsturları bilməyiniz vacibdir. Həmin düsturları qeyd edirəm. Mütləq temperatur böyük T hərfi ilə işarə olunur. Selsi şkalası ilə ifadə olunmuş temperaturu T dərəcə Selsi kimi yazaq. Fahrenheit şkalası ilə ifadə olunmuş temperaturu isə T Fahrenheit kimi yazaq. Və bunlar arasında əlaqə düsturları bu cürdür. Mütləq temperatur bərabərdir T dərəcə Selsi üzərinə gələk 273. T dərəcə Selsini tapmaq istəyiriksə, böyük T çıxaq 273
3 yazmalıyıq. T Fahrenheit bərabərdir 5-də 9 vuraq T selsi üzərinə gələk 32. Yəni biz dərəcə selsi ilə ifadə olunmuş temperaturu biliriksə, bunu Fahrenheit şkalası ilə ifadə olunmuş temperatura çevirmək üçün bu düsturdan istifadə eləməliyik. Fahrenheit şkalasına görə ifadə olunmuş temperaturu bilirik və selsiyə görə temperaturu tapmaq istəyiriksə, T dərəcə selsi bərabərdir 9-da 5 T Fahrenheit minus 32 yaza bilərik. Burada buzun ərimə və suyun qaynama temperaturlarını hər bir temperatur şkalası üçün qeyd edək. Deməli, buzun ərimə temperaturu 0 dərəcə selsi 273 kelvin, yəni burada T dərəcə selsinin yerinə 0 yazsaq, 0 üzərinə gələk 273 bərabərdir 273 kelvin olacaqdır və 32 Fahrenheit. Yəni burada T dərəcə selsinin yerinə 0 yazsaq, 5-də 9 vuraq 0, 0 edəcəkdir. Üzərinə gələk 32, yəni buzun ərimə temperaturu 32 Fahrenheitə bərabərdir. Suyun qaynama temperaturu isə 100 dərəcə selsidir, 373 kelvindir. Yəni 100 dərəcə selsi üzərinə gələk 273 bərabərdir 373 kelvin və ya 212 Fahrenheitdir. Bu şkalalardan başqa Riemer şkalası da mövcuddur ki, Riemer şkalası ilə selsi şkalası arasında əlaqə düsturu belədir. T Riemer bərabərdir 0,8 T selsi. Mövzumuz burada sona çatdı. Siz dərsliyinizdə mövzumuza uyğun sual və tapşırıqları, məsələləri, müstəqil araşdırmanız üçün verilmiş tapşırıqları yerinə yetirməyi unutmayın. Növbəti dərsdə görüşənə dək. Sağ olun. Əziz uşaqlar, əziz onuncular, bugün biz sizinlə fəzada fiqurların oxşarlığı haqqında danışacağıq bugünkü dərsimizdə. Gəlin, əvvəlcə 8-ci sinifdən öyrəndiyiniz müstəvidə fiqurların oxşarlığı haqqında bəzi məsələləri xatırlayaq. Şəkildə 2-3 bıçaq görürsünüz. 3 bıçaqların oxşarlığını və eyni zamanda 4 bıçaqlıların oxşarlığı. Ortancıl tərəfi 10, burada ortancıl tərəf 5, bunun böyük tərəfi 12-dir, bunun böyük tərəfi 6-dır. Diqqət edin, kiçik-kiçikdən 2 dəfə böyükdür. Böyük tərəf böyük tərəfdən 2 dəfə böyükdür. Orta tərəf orta tərəfdən, belə desək, 2 dəfə böyükdür. Bucaqlar isə eynidir. Baxın, 6-nın 3-ə nisbəti 2-dir, 10-un 5-ə nisbəti 2-dir, 12-nin 6-ya nisbəti 2-dir. Deməli, oxşar üç bıçaqlarda uyğun tərəflərin nisbəti bir-birinə bərabər olur və həmin nisbət hal-hazırda 2-yə bərabərdir, K bərabərdir 2. Biz onu 8-ci sinifdə oxşarlıq əmsalı adlandırmışdıq. Eləcə də 4 bıçaqlara diqqət edin. Şəkildə gördüyünüz bu iki düz bıçaqlı oxşardır. Bucaqlar eynidir, hamısında 90 dərəcədir. Bunun kiçik tərəfi 18, bunun kiçik tərəfindən 3 dəfə böyükdür. Bunun böyük tərəfi 30, bunun böyük tərəfi 10-dan 3 dəfə böyükdür. Böyüğün böyüyə nisbəti 3, kiçiyin kiçiyə nisbəti 3-dür. Yəni, oxşarlıq əmsalı 3-ə bərabərdir. Bucaqlar isə eynidir. Tərəddüd etmədən biz bunların da arasında oxşarlıq işarəsi qoya bilərik. İndi bu 4 bucaqlıya bu paraleqrama baxın. Bunun böyük tərəfi, bunun böyük tərəfindən baxmayaraq ki, 3 dəfə böyükdür, kiçik tərəfdə kiçikdən 3 dəfə böyükdür. Amma biz bunları oxşar 4 bucaqlılar adlandıra bilmərik. Çünki burada bucaqlar 90 dərəcədir, amma burada bucaqlardan biri itidir, biri kordur, o birisi itidir, o birisi kordur. Yəni, burada bucaqlar bərabər deyil.
Onu demək istəyirəm ki, yəni 8-ci sinifdən sizə yaxşı məlumdur ki, 2-3 bucağın oxşarlığı üçün mütləqdir ki, bucaqlar eyni olsun və uyğun tərəflərin nisbəti sabit olsun. 2-yə bərabərdir bizim misallar. Eləcə də 4 bucaqlılarda vacibdir ki, bucaqlar eyni olsun və eyni zamanda uyğun tərəflərin nisbəti bir-birinə bərabər olsun. Burada uyğun tərəflərin nisbəti bərabər, burada oxşarlıq yoxdur ümumiyyətlə. Burada heç uyğun tərəflərdən danışmaq da doğru deyil. Bununla bu oxşar deyil, amma bununla bu oxşardır, bununla bu 3 bucaq oxşardır. Belə. Bu oldu bizim müstəvidə oxşarlıq haqqında kiçik xatırlamamız. Eyni şey fəza fiqurlarında da belədir. Fəza fiqurlarının oxşarlığı deyəndə fəzada çox fiqurlar var. Biz 10-cu sinifdə sizinlə əsasən prizmalar və piramidalar öyrənirik. Ona görə də biz çalışacağıq ki, bütün bu deyilənləri prizma və piramidaların üzərinə köçürək. Yəni, şəkildə olan bu slaytda göstərilən iki düzbucaqlı paralelepipedə diqqət yetirək. Bütün bu üzlər düzbucaqlıdır. 600-ün 6-sı da düzbucaqlıdır. Burada da 600-ün 6-sı da düzbucaqlıdır. İndi baxaq. Burada ən kiçik tərəf 2-dir. Ortancıl tərəf 4-dür. Ən böyük tərəf 8-dir. Biz sadəcə olaraq belə terminlərini yararlanacaq. Kiçik tərəf, orta tərəf, böyük tərəf. Burada kiçik tərəf 3-dür. Orta tərəf 6-dır, böyük tərəf 12-dir. Gəlin, uyğun tərəflər nədir? Kiçiyə kiçiyi uyğundur, ortaya orta, böyüyə böyük. Bunun kiçik tərəfi 3, bunun kiçik tərəfindən neçə dəfə böyükdür? 3-ü 2-yə bölməliyik, 1,5 dəfə. Bunun orta tərəf 4, yəni uzunluqca ortancıl tərəf deyərkən bunu nəzərdə tuturuq. Burada orta tərəf 6-dır, 6 4-dən neçə dəfə böyükdür? 1,5 dəfə. Bunun böyük tərəfi 12-dir, bunun böyük tərəfi 8-dir, 12 də 8-dən böyükdür. Bu nisbətlər həqiqətən də bir-birinə və 1,5-ə bərabərdir. Bax, həmən bu nisbətə deyirlər oxşarlıq əmsalı və deyirlər bu düzbucaqlı paralelepipedlər oxşardır. Deməli, fəzada fiqurların oxşarlığı, görün müstəvidə fiqurların oxşarlığına nə qədər yaxındır. Prinsipial fərq nədən ibarətdir? Burada daha çox bucaqlar meydana çıxır. Bütün ümumiyyətlə oxşar olan fiqurlarda oxşarlıq bucağı dəyişmir. Burada hansı bucaqlar varsa, eyni bucaqlar burada da iştirak edir. Baxın, burada bütün üzlər düzbucaqlıdır, burada da bütün üzlər düzbucaqlıdır. Bütün tillər arasında, uyğun tillər arasında qalan bucaqlar 90 dərəcəyə bərabərdir. Üstəlik, burdan fərqli olaraq, burada bir ikiyüzlü bucaqlar da ortalığa çıxır. Məsələn, necə? Deyək ki, oturacaqla bu yan üzün arasında qalan bucaq neçə dərəcədirsə, burada da oturacaqla uyğun yan üz arasında qalan bucaq, buna uyğun yan üz budur, uyğun yan üz, Yəni, bu yan üzlə bu oturacaq arasında qalan ikiyüzlü bucaq, bu yan üzlə bu oturacaq arasında qalan ikiyüzlü bucağa da bərabərdir. Yeri gəlmişkən, bir şey dərhal nəzərinizə burada çatdırmaq istəyirəm. Burada dedik ki, bu düzbucaqlı ilə bu düzbucaqlı oxşardır. Yəni ki, uyğun tərəflərin nisbəti 3-dür. Bəs sahələrin nisbəti necə oldu? Bunun sahəsinə S1, bunun sahəsinə S2 desək, S1-in S2-yə nisbəti 3-ə yox, 3-ün kvadratına bərabərdir. S1 bölək S2 bərabərdir. 30/18, izazənizlə mən bunları silim, bunlar oxşar deyildi. 30/18, burada isə sahələr olur 10/6. 10/6, 30-10-dan 3 dəfə böyükdür, 18-6-dan 3 dəfə böyükdür, nəticədə 3-ün kvadratı alırıq. Deməli, oxşar düzbucaqlılarda sahələrin nisbəti dediyimiz kimi oxşarlıq əmsalının kvadratına bərabərdir. İndi baxın, onda bu yüz, bu yüzlə oxşardır. Əgər belədirsə və oxşarlıq əmsalı, onda böyük yüzün sahəsi uyğun kiçik yüzün sahəsindən artıq 1,5-in kvadratı dəfə böyük olacaqdır, oxşarlıq əmsalının kvadratı dəfə. Deməli, bu yüz uyğun yüzdən 1,5-in kvadratı, k kvadratı dəfə böyük olacaq. Sonra bunun oturacağı, bunun oturacağı, bunun oturacağından k kvadratı dəfə böyük olacaq. Üst üzü, bunun üst üzündən k kvadratı dəfə böyük olacaq. Beləliklə, bütün uyğun üzlərin nisbəti k kvadratına bərabər olacaq. Onda bunun tam səhətinin sahəsini taparkən bütün üzləri toplayacaqıq. Bunun da tam səhətini taparkən bütün üzləri toplayacaqıq. Onda belə çıxacaq ki, bunun tam səhəti S tam, yəni buradakı S tam 1 yazıram, bölünsün, bunun tam səhəti S tam 2 bərabər olacaq K-nın kvadratına. Bəs həcmlərin nisbəti haqqında nə demək olar yeri gəlmişkən?
Eğer biz bunun əzmini V1 ile işare eləsək, V1 beraberdir. 4 vuraq 8 vuraq 2'dir. Siz artık bunu bilirsiniz. 4 vuraq 8 vuraq 2. Burada həzm nəyə beraber olacaq? V2. 6 vuraq 12 vuraq 3. 6 vuraq 12 vuraq 3. İndi baxın, oxşar düzbüzaqlı paralelepipedlərin həzmlərinin nisbətinə. Eğer biz V2'ni V1'ə bölsək, beraber olacaq. 6 vuraq 12 vuraq 3. Baxın, 6 vuraq 12 bölünsün. 4 vuraq 8 vuraq 2. 6 4'dən 1,5 dəfə böyükdür. 12'ni 8'e böləndə 1,5 edirdi. 3'ü də 2'ye böləndə 1,5 edir. Onda nəticədə biz alırıq 1,5'in kubu. Yəni, oxşarlıq əmsalının kubu. Onda 2 düzbüzaqlı paralelepiped oxşardırsa, onda böyüğün həcminin, kiçiyin həcminin nisbəti hal-hazırda 1,5'in kubuna, ümumiyyətlə isə K kubuna bərabər olur. Deməli, belə bir nəticəyə gəlir ki, oxşar fəzada olan belə oxşar figurların, yəni düzbüzaqlı paralelepipedlərin həcmlərinin nisbəti K kubuna bərabər. Piramidaların oxşarlığı necə olur? Gəlin, başqa bir slayda baxaq, başqa misallara baxaq. Məsələn, bu şəkildə bir neçə cütlüklər göstərilib. İki piramida cütlüyü, burada gördüyünüz iki düzbüzaqlı paralelepiped, burada iki üçbüzaqlı prizma, burada iki altıbüzaqlı prizma və s. və s. Gəlin görək bunlardan hansılar oxşardır. Bucaqlar dəyişmir. Hesab edirik, burada şəkil elədir. Burada sözlə yazılmasa da biz nəzərdə tuturuq ki, bu düzgün dördbucaqlı piramidadır. Bu da düzgün dördbucaqlı piramidadır. Baxın, piramidalarda vəziyyət necə olur. Mən artıq bunları silirəm. Bunlar bizə lazım olmayacaq. Deməli, baxın uşaqlar, bu piramidanın oturacağı kvadratdır. Düzgün dördbucaqlı piramidadır. Burada da 12'dir tərəf, burada tərəf 9'dur. 12'nin 9'a nisbətinə baxırıq. 12'nin 9'a nisbəti 3'də 4'ə bərabərdir. Bu piramidanın hündürlüyü 24'dür. Bu piramidanın hündürlüyü 18'dir. 24'ün, deməli, 24'ün 18'ə nisbəti bərabərdir. Əgər 6'ya ixtisar etsəniz, görəcəksiniz ki, bu da 3'də 4'ə bərabərdir. 3'də 4'ə bərabərdir. Deməli, uşaqlar, fəza figurlarında, necə ki, üç bucaqların oxşarlığında, çox mühüm bir məsələni bir daha təkrar olaraq buna qayıdaq, əgər iki üç bucaq oxşardırsa, təkcə kiçik tərəflə kiçik tərəf nisbəti, ortancıl tərəfin ortancıla nisbəti, böyük tərəfin böyük tərəfə nisbəti eyni olmur. Eyni zamanda. Uyğun medianların nisbəti, yəni böyük tərəfə çəkilmiş mediana uyğun median buradakı böyük tərəfə çəkilmiş mediandır. Uyğun medianların da nisbəti eyni olur. Böyük tərəfə çəkilmiş hündürlüyə buradakı böyük tərəfə çəkilmiş hündürlük uyğun gəlir. Böyük tərəfə çəkilmiş hündürlüyün böyük tərəfə çəkilmiş hündürlüyə də nisbəti eynidir. Yəni bunlara uyğun hündürlüklər deyirlər. Və yaxud bura böyük tərəfə çəkilmiş tənbölənin böyük tərəfə çəkilmiş tənbölənə, bunlara biz uyğun tənbölənlər deyirik, uyğun tənbölənlərin də nisbəti eynidir və s. Eyni ilə fəza figurlarında da belədir. İndi bu piramidanın hündürlüyünə, bu piramidanın hündürlüyü uyğun gəlir. Bütün uyğun elementlərin nisbəti oxşar figurlarda eyni olur. Bu piramidalarda uyğun elementlər hansıdır? Bu piramidanın hündürlüyünə, bu piramidanın hündürlüyü uyğun gəlir. Deməli, uyğun elementlərin nisbəti yazdığımız kimi 3-də 4 oldu, 12-nin 9-a nisbəti və 24-ün 18-ə nisbəti. Göstərmək olar ki, tillərin də nisbəti eynən 3-də 4-ə bərabərdir. Göstərmək olar ki, bu üzün apofeminin, bu üzün apofeminə, yəni uyğun üzlərin də nisbəti eynidir. Uyğun üzlərin apofemlərinin də nisbəti eynidir. Yəni, uyğun apofemlərinin də nisbəti eynidir. Deməli, bu piramidalarda oxşardır. Əgər oxşardırsa, onda bu piramidanın tam səhətinin sahəsinin, bu piramidanın tam səhətinin sahəsinə nisbəti belə olacaq. Yəni, bölgü S2 ilə kiçik S1-dən işarə edəsək, S2 bölək S1 bərabərdir. Uyğun tərəflərin nisbətinin kvadratına, yəni 12 bölək 9-dur da, 9-un kvadratına, yaxud 24 bölünsün 18-in kvadratına bərabərdir. Yəni, başqa sözlə ümumiləşdirib desək, K kvadratına bərabərdir. Bəs onda o piramidanın həcminin, bu piramidanın həcminə nisbəti nə olacaq? V2 bölək V1. Gəlin buna da baxaq. Biz bilirik ki, bu eləyir 3-də 1, S2 vurulsun H2, bu isə olacaq 3-də 1, S1 vurulsun H1. 3-də 1-lər ixtisar olunacaq. Axı, S2, S1-dən K kvadratı dəfə böyükdür. Bu eləyir K kvadrat. H2 isə H1
H2 isə H1-dən K dəfə böyükdür axı. Deməli, bu edəcək K kubu. Beləliklə, piramidalarında həcmlərinin nisbəti K kubudur. Beləliklə, belə bir nəticəyə gəlirik ki, bütün oxşar piramidalarda tam səthlərin, sahələrin nisbəti də K kvadratıdır. Hətta belə deyə bilərik ki, bunun yan səthinin, bu bölgün yan səthinin, kiçik piramidanın yan səthinə nisbəti də K kvadratına bərabərdir. Bircə həcmlərinin nisbəti K kubuna bərabərdir. Məsələn, bu asandır nisbətən. Gəlin, buna baxaq. Düzgün altı bucaqlı prizmadır. Elə bilərsiniz, elə ancaq piramidaların və düz bucaqlı paralelepipedlərin oxşarlığından danışmaq olar. Baxın, düzgün altı bucaqlı prizmadır. Oturacaq 7-dir. Burada oturacaq 5-dir. Əgər siz 7-ni 5-ə bölsəniz, baxın, uyğun elementlərin nisbəti burada 7 bölək 5-dir. Digər uyğun elementlərə baxaq. Hündürlük 21 və 15-dir. Əgər 21-i də bölsəniz 15-ə, tapacaqsınız ki, nisbətlər eynidir. Deməli, bu prizmalar, düzgün altı bucaqlı prizmalar oxşardır. Məsələ burasındadır ki, burada gördüyünüz bütün növ bucaqlar, burada gördüyünüz bucaqların uyğunluğu ilə eynidir. Bucaqlarda dəyişiklik ola bilməz. Çox istəyirəm ki, siz evdə bu fiqurların oxşarlığını özünüz araşdırasınız. Əziz dostlar, gəlin biz piramidaların oxşarlığı haqqında bir slayda baxaq. Necə ki, üç bucağın oturacağına, ABC üç bucağının oturacağına paralel bir MN parçası keçirən kimi alınan üç bucaq bütöv üç bucağa oxşar olur. Bu piramidada da belədir. Baxaq indi biz belə bir slayda. Gördüyünüz kimi KABS piramidası. Biz onu oturacağına paralel müstəvinə kəsdik. Oturacağa paralel müstəvinə kəsən kimi burada belə bir xırda piramida alındı. KA1, B1, C1. Bu piramida bütün piramidaya oxşar olur. Necə ki, bax, eynə buna oxşadaraq da bunu yadda saxlamaq olar. Üç bucağın oturacağına paralel bir parça çəkəndə alınan balaca üç bucaq MSN, ASB-yə oxşar olur. Eləcə də bu piramida bu piramidaya oxşar olur. Uyğun tillər AB-yə uyğun budur. AC-yə uyğun B1, C1-dir. AK-ya uyğun A1-K-dır, BK-ya uyğun B1-K-dır və s. Bucaqlarda heç bir dəyişiklik baş verməyib. Və yaxud ondan sonraki piramidə baxaq. Baxın burada. Burada 1, 2, 3, 4, 5 bucaqlı piramidə. Oturacağına paralel müstəvi ilə kəsilib, yuxarıda alınan piramidə qoyulub qırağa. Alınan piramidə, bütün piramidə ilə oxşar piramidadır. Asanlıqla ispat eləmək olar. Bu qədər. Deməli, fəzada oxşar fiqurlar biz niyə daha çox vurduq prizmaların və paralelepipedlərin oxşarlığı, piramidaların oxşarlığına? Çünki orta məktəbdə əsasən fəza fiqurlarından piramidalar və prizmalar öyrənilir. Ona görə də biz bunların oxşarlığı haqqında danışdıq. İndi bir neçə məsələyə baxaq bu oxşar fiqur. Məsələn, iki oxşar fiqurun səthlərinin sahəsi, səthlərinin sahəsi və böyük fiqurun deməli, həcmi verilib. Məsələn, gəlin A bəndinə baxaq. Bunlar da sizin dərsliyinizdəndir. İndi iki oxşar fiqurun nəyin? Bu iki oxşar fiqur prizma da ola bilər, paralelepiped də ola bilər, hətta digər çoxüzlülər də ola bilər, amma siz digərlərinə məhəl qoymayın. Hesab edin ki, bunlar ya prizmadır, paralelepipeddir onun xüsusi növü olan, ya da ki piramidadır. Baxın, verilib onun səthlərinin sayısı. Biz bilirik ki, S2 bölək S1 bərabər idi K kvadratına. Bəs V2 bölək V1 nəyə bərabər idi bildiyimizə görə? V2 bölək V1 isə K kubuna bərabərdir. Biz bu barədə danışmışıq. S2 var, S1 var. S2-ni S1-ə bölürsünüz, 72-ni 18-ə böləcəksiniz. Eləyir 4. K kvadratı oldu 4. Deməli, K nəyə bərabərdir? 2-yə. K-nı tapdıq 2. Bəs V2 verilibmi? Verilib. 344-dür. Kiçiyin həcmini tapın, V1-i. K-nın yerinə 2 yazacaqsınız, 2-nin kubu 8. Və bu bərabərlikdən asanlıqla V1-i tapacaqsınız. Eləcə də burada, eləcə də burada. Mən bu məsələsini ixtiyarınıza buraxım. Burada bir daha maraqlı bir məsələ var, buna keçmək istəyirəm. Baxın, üçüncü məsələ. İki oxşar piramida verilibdir. İki oxşar piramida. Siz eşitdiniz mi bu üç bucaqlı piramidadır, dörd bucaqlıdır? Yox, heç əhəmiyyəti də yoxdur. Bu piramida düzgündür mü? Onun da əhəmiyyəti yoxdur. Biz sizə dedik axı, piramidanın oturacağına paralel müstəvilə kəsən kimi yuxarıda alınan piramida verilmiş piramidaya oxşar olur. Hündürlüklərinin nisbətinə baxın. Baxın, biri H-dir, o birisi isə belədir. Böyükdə 3H, birin 3-ə nisbətindədir. Hündürlüklərin nisbəti. Deməli, uyğun elementlərin nisbəti birin 3-ədir. Deməli, K3-ə bərabərdir. Piramidaların yan səthlərinin fərqi
yan səhətlərinin, sahələrinin fərqi 96 olarsa, kiçik piramidanın yan səhətində. Böyükün yan səhətini işarə edirəm S2 ilə, kiçiyin yan səhətini S1 ilə. Şərtə görə bu fərq nəyə bərabərdir? 96-ya. Bəs oxşarlı qəmsalı neçədir? Böyükün hündürlüyünün, kiçiyin hündürlüyünə nisbəti, yəni 3 haşın haşa nisbəti nəyə bərabərdir 3-ə? Bu elə bizim bildiyimiz K oxşarlıq əmsalıdır. Bəs biz bilirik ki, S2 bölünsün, S1 nəyə bərabər olur? K-nın kvadratına. Və salam, siz bu sistemdən bunların sahələri fərqi 96-dır. Kiçik piramidanın yan səhətinin sahəsini tapın. K neçədir? 3. Biz K-nın yerinə 3 yazsaq, bu bərabər olacaq 9-a. Deməli, S2 bərabərdir 9S1. Buradan çıxır ki, S2 bərabərdir 9S1. Deməli, böyükün yan səhəti kiçiyin yan səhətindən 9 dəfə böyükdür. Bizə kiçiyin yan səhəti lazımdır, yəni S1. S2-nin yerinə gətirib burada yazıram 9S1 və nəticədə belə bir şey alırıq. 9, biz alırıq ki, belə 9S1. Çıxaq S1 bərabərdir 96, 8S1 bərabərdir 96, S1 bərabərdir 12. Uşaqlar, siz elə bilməyin ki, yalnız fəza fiqurlarında piramidalar və yaxud da ki, prizmalar, yaxud digər çoxüzlülər oxşar olur. Hətta əndirəbadi fəza fiqurlarının belə oxşarlığından danışmaq olar. Məsələn, şəkildə gördüyünüz təyyarə bir təyyarənin modelidir. Bu modelin əsasında zavodlar böyük təyyarələr istehsal edirlər. Həmin istehsal olmuş real təyyarə bu təyyarə ilə oxşar fiqurdur. Bunlar da fəza fiqurlardır, oxşardır. Bir daha bu nəzəriyyə aydın olmasa bizim videonu izləyin. Əgər sizin üçün müəyyən qədər faydalı olduqsa, özümüzü çox məmnun hiss edərik. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Salam uşaqlar, xoş gördük. Bugünkü dərsimiz Səfəvilər dövründə mədəniyyət. Biz bilirik ki, Səfəvilər dövləti nəinki Azərbaycanın, həmçinin yaxın şərqin çox qüdrətli bir dövlət olmuşdu ki, və Azərbaycan arasında Səfəvilər yaratdığı mərkəzləşmiş dövlət Azərbaycanda elm, təhsil, mədəniyyət bütün sahələrin inkişafına müsbət təsir göstərmişdi. Və bu dövrdə bir sıra tanınmış şəxslərin yetişməsinə, bir sıra şəxslərin fəaliyyəti, xüsusilə diqqəti cəlb eləmişdi. Həmin şəxslərdən bir neçəsini gəlin xatırlayaq. Belə ki, Səfəvilər dövlətinin dövründə görkəmli tarixçilərdən biri Həsən bəy Rumlu olmuşdu. Həsən bəy Rumlu özünün Əhsan ət-Təvarix əsəri ilə xüsusilə diqqəti cəlb edir ki, çox təəssüflər ki, bu əsərin sonuncu cildi dövrümüzə qədər gəlib çatmışdır və bu əsərdə Şah Təhmasibin və Şah İsmailin fəaliyyətini öyrənmək baxımından çox əhəmiyyətlidir. Bu dövrün digər görkəmli bir tarixçisi Oruc bəy Bayat olmuşdur. Oruc bəy Bayat Səfəvi elçilərinin tərkibində Avropada olmuş, xüsusən də İspaniyada və bir müddət orada yaşadıqdan sonra Səfəvilərin tarixini əks etdirən kitabın müəllifi olmuşdur. Digər görkəmli bir tarixçimiz İskəndər bəy Münşidir. O, 1-ci Şah Abbasın yürüşlərində sarayda vətəndaşların qəbul edilməsində yaxından iştirak eləmişdi ki, dünyanı bəzəyən Abbasın tarixi əsərinin müəllifi olmuşdur. Azərbaycanda tanınmış digər şəxslərdən birisi Mirzə Məhəmməd Şirvani idi ki, o, fəlsəfə, riyaziyyat, astronomiya dair əsərləri ilə daim diqqəti cəlb eləmişdi. Azərbaycanda yaşayıb yaratmış Səfəvilər dövrü haqqında geniş məlumat verən şəxslərdən biri də Məhəmməd Tahir Vahid olmuşdu ki, Məhəmməd Tahir Vahid 2-ci Şah Abbasın vəziri olmuş, tarixçisi olmuşdu və onun yazdığı tarixi Vahid, yəni Abbasnamə əsəri Azərbaycan tarixini öyrənmək baxımından qiymətli mənbələrdən hesab edilir. Səfəvilər dövründə Azərbaycanda mətbəənin inkişafına da diqqət ayrılmışdı. Belə ki, Şah 2-ci Abbas öz hakimiyyəti dövründə kitab çap etdirilməsinə təşəbbüs göstərilmiş və bunun üçün Avropada mətbə avadanlığa gətirilməsinə çalışmışdı. Lakin bu iş yarımçıq qaldı. Səbəb nədən ibarət idi? 2-ci Şah Abbasın ölümü, hakimiyyətə gələn Şah Süleymanın bu işə biganəliyi və yetəri qədər vəsaitin ayrılmaması mətbə işinin yarımçıq qalmasına səbəb olmuşdu. Bu dövrdə diqqəti cəlb edən mühüm hadisələrdən biri də Şeyx Səfi xalçası idi ki, Şeyx Səfi xalçası 1539-cu ildə Şah Təhmasibin göstərişi ilə hazırlanmış
və Ərdəbildəki Şeyx Səfi məqbərəsinə hədiyə edilmişdi. Çox təəssüflər ki, bu xalça 1893-cü ildə İngiliz tacirlər tərəfindən alınmışdır və hal-hazırda Londonda Albert və Victoria Muzeyində saxlanılır. Səfəvilər dövründə elmə diqqət ayrıldığı sübut edən amillərdən biri də Təbrizdə və Ərdəbildəki böyük şah kitabxanalarının mövcud olması bunu deməyə əsas verir. Hətta Şah İsmail 1522-ci ildə Kəmaləddin Beysadı Təbrizdəki Şah Sarayına rəis təyin etmişdir. 16-cı əsr məşhur naturalist rəssamı isə Sadıq bəy Əfşar olmuşdu. Hətta Şah İsmail o dövrdə Qiyasəddin Mənsuru Marağa rəsədxanasının yenidən bərpası üçün ora təyin eləmişdi və Şah Sultan Hüseyin Səfəvilər dövlətində musiqinin qadağan edilməsi haqqında verdiyi fərmanlara baxmayaraq, Səfəvilər dövlətində musiqi yenə də inkişaf eləmişdi. Səfəvilər dövlətində incəsənətin inkişafının etdiyini sübut edən şəxslərdən biri də İravanda Xan Sarayında olmuş Şardin. Şardin həmin bu İravanda Xan Sarayında 3 hissəli tamaşaya baxmış və bunu Şərqin operası adlandırmışdır. Bütün bunlar onu göstərir ki, Səfəvilər dövləti elmə təhsilə diqqətlə yanaşmışlar. Azərbaycan Səfəvilər dövlətində bir sıra memarlıq abidələri inşa edilmişdi ki və bu memarlıq abidələri dövrümüzə qədər gəlib çatmışdır. 16-cı əsrdə Səfəvilər dövlətində inşa edilən memarlıq abidələri Qusarda Həzrə kəndində 1544-cü ildə inşa edilmiş Şeyx Cüneyd məqbərəsi, Naxçıvanda Əlincə çay üzərində salınmış körpü və Bakının Şərq darvazaları. Bunlar 16-cı əsr Azərbaycan tarixinin memarlığı hesab edilir. Daha sonra 17-ci əsr Azərbaycan memarlığı sırasına bunlar daxildir. 1663-cü ildə Nardaranda inşa edilmiş məscid, 1663-cü ildə Şamaxıda inşa edilmiş Kəlləxana məqbərəsi, 1607-ci ildə Gəncədə inşa edilmiş Şah Abbas məscidi, Suraxandakı Hind Atəşşahı və Təbrizdəki Şibli Kərvansarası 17-ci əsr Azərbaycan memarlığının inciləri sırasına daxil edilmişdi. Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələri Məhəmməd Füzuli, Şah İsmail Xətai, Qazı Bürhanəddin və Cahanşah Həqiqi olmuşdu ki, Məhəmməd Füzuli öz yaradıcılığına görə xüsusilə diqqəti cəlb edir. Məhz Məhəmməd Füzulinin öz yaradıcılığına görə qərb şərqşünaslığında onu qəlb şairi kimi tanıyırdılar ki, Məhəmməd Füzuli həmçinin özünün Bəngübadə əsərini Şah İsmail Xətaiyə, Leyli Məcnun poemasını isə Osmanlı Sultanı Sultan Süleyman Qanuniyə həsr etmişdir. Şah İsmail Xətai, Qazi Bürhanəddin və Qaraqonlu hökmdarı Cahanşah Həqiqi öz yaradıcılıqları ilə diqqəti cəlb edirdilər. 17-ci əsr Azərbaycanda aşıq yaradıcılığı öz inkişafına görə fərqlənirdi. Bu dövrün görkəmli aşıqları Xəstə Qasım, Qurbani və Aşıq Abbas Tufarqanlı bu kimi şəxsləri qeyd edə bilərik. Daha sonra 17-ci əsr Azərbaycan dastanları iki istiqamətdə məhəbbət və qəhrəmanlıq dastanları formasına yazılırdı ki, Abbas və Gülgəz, Əsli və Kərəm bunlar məhəbbət dastanları sırasına, Koroğlu isə qəhrəmanlıq dastanları sırasına daxil edilmişdir. Bugünkü dərsimiz bu qədər. Dərsin sonundakı sualları cavablandırmaqla bir daha özünüzü yoxlamış olarsınız. Sağ olun, növbəti dərslərimizdə görüşənə dək.